Bu toy ənənələri sizi həm təəccübləndirəcək, həm də güldürəcək. İsveçdə, əgər İsveçli biri ilə evlənəcəksinizsə, toy günü bütün qısqancılığınızı bir kənara qoymağa hazır olmalısınız. Niyə? İsveçlilərin ənənəsinə görə gəlin nə zaman yerindən qalxıb makyajını təzələmək üçün otağına gedərsə, toydakı bütün qadınlar bəyi öpməkdə sərbəstdirlər. Hələ də davam etdirilən bu qeyri-adi ənənə gəlinlərin səbir həddini aşırır. İrlandiyada İrlandiyanın toy ənənəsi isə gəlin üçün bir qədər cəlbedici, eyni zamanda da çətindir. Ənənəyə görə bəylə gəlin rəqs edərkən gəlin ayaqlarını yerdə saxlamalıdır. İrlandiyalı rəqqasların fikrincə gəlin ayağını yerdən qaldırsa, şər pərləri onu aparacaq. Çinin Tujue bölgəsindəki toy ənənəsi indiyə qədər eşitdiklərinizi unutdura bilər. Bu bölgədə yaşayan Çinli gəlinlər toya bir ay qalmış hər gün bir saat fasiləsiz ağlayırlar. 10 gündən sonra ağlamaq ənənəsinə gəlinin anası da qoşulur. 10 gün sonra gəlinin nənəsi bu ənənəni davam etdirir. Bir ayın sonunda ailənin bütün qadınları gəlinin ətrafında ağlamağa başlayır. Bütün qadınların nəğməni xatırladan fəryadı sevincin ifadəsi kimi qiymətləndirilir. Fransız Polineziyası. Fransız Polineziyasının Markiz adasındakı toy ənənəsi olduqca maraqlıdır. Ənənəyə görə gəlinin yaxın qohumları üzü üstə yerə uzanır, bəylə gəlin qohumların üstündən keçirlər. Hindistanda. Hindistanın maraqlı toy ənənəsi Suta Çupay adlanır. Bəy bəli deməzdən əvvəl ayaqqabılarını çıxarmalıdır. Bəyin ailəsi gəlinin ailəsinin ayaqqabıları götürüb saxlamasına mane olmağa çalışır. Bu ənənə ailələr arasında